Ermənistanın baş naziri ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqların format və mahiyyətini məqsəd yönlü şəkildə pozur. Onun Qarabağ Ermənistandır bəyanatı danışıqlar prosesinə ciddi zərbədir. O, danışıqlar prosesində əsassız şərtlər irəli sürür. Onun Azərbaycana qarşı irəli sürülmüş qəbul edilməz dırnaqarası 7 şərti tərəfimizdən rədd edilmişdi. Bizim sülhə nail olunması üçün yeganə şərtimiz var. Ermənistan silahlı qüvvələri Azərbaycanın bütün işğal edilmiş ərazilərindən çıxarılmalıdır. Bütün dünya Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır. Bütün işler büyük məhəbbətle, zövqle görülübdür. Həm infrastruktur layihələri, kanalizasiya, insanların rahatlığı için yaradılmış şərait, elektrik xətlər, ondan sonra insanların binalarının təmiri, dam örtükləri, yollar, küçələr, estetik görünüş. Bütün bunlar bir məqsədlə edilir ki, burada yaşayan insanlar özlərini rahat hiss eləsinlər, onlar üçün yaxşı şərait yaradılsın. Eyni zamanda iş yerləri yaradılıbdır. Mənə verilən məlumata görə burada yaşayan vətəndaşlar işlərə cəlb olunub, onlar ağaçlar, güllər, kollar yetişdirirlər. İyul 2020-ci il tarixində Ermənistan dövlət sərhədi istiqamətində növbəti təxribat əl atmışdı. Azərbaycanın Tovuz rayonunun artilleriya atəşinə tutulması nəticəsində hərbçilərimiz və 76 yaşlı mülki vətəndaşımız həlak olmuş, mülki infrastrukturu isə ciddi zərər dəymişdi. Təxribatın məqsədi regionda yeni gərginlik mənbəyi yaratmaq, Azərbaycan ərazilərinin Ermənistan tərəfindən İşğalı məsələsini ikinci plana keçirmək, üçüncü dövlətləri münaqişəyə cəlb etmək və Azərbaycanın strateji infrastrukturuna zərər vurmaqdan ibarət idi. Bununla yanaşı onlar Ermənistanda artmaqda olan iqtisadi sosial problemlərdən xalqın diqqətini yayındırmağa çalışdılar. Lakin Azərbaycanın cavabı qətiyyətli oldu. Və Ermənistan heç bir məqsədinə nail ola bilmədi. Ermənistan növbəti dəfə hərbi məğlubiyyətə uğradı. Ermənistan hərbi dəstək üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etməklə məğlubiyyətini etiraf etmiş oldu. Bizdə başqa bir məlumat var. Kəşfiyyat mənbələrimizdə məlumat var ki, çox ciddi hərbi hazırlıqlar gedir. Onların hərbi qüvvələri təmas xəttində, dövlət sərhədində cəmləşir. Biz vəziyyəti izləyirik və özümüzü müdafiə edəcəyik. Tovuzda etdiyimiz kimi, başqa bir çox hallarda etdiyimiz kimi. Əgər onlar bizə hücum etsələr, peşman olacaqlar. Mən sadəcə olaraq sizin bunu bilməyinizi və bu mesajı Avropa Komissiyasına çatdırmağınızı və Avropa Komissiyasının təcavüzkərin yeni təxribatlarını dayandırmaq üçün nə edə biləcəyini görmək istəyirəm. Azərbaycan heç bir təxribata əl atmamışdır. Azərbaycan sadəcə olaraq öz maraqlarını müdafiə edir, öz mövqeyini dəstəkləyir və öz siyasətini anlı açıq aparır. Biz dəfələrlə bəyan etmişik ki, Dağlıq Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır və bu həqiqətdir. Ermənistan baş naziri deyəndə Qarabağ Ermənistandır, bu yalandır. Mən deyəndə ki, Qarabağ Azərbaycandır, bu həqiqətdir. Bütün dünya Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Tarixi ədalət bizim tərəfimizdədir. Çünki bu bizim doğma, dədəbaba torpağımızdır. Beynəlxalq hüquq bizim tərəfimizdədir.
Bütün beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Bütün ölkələr Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Və beynəlxalq təşkilatlar çərçivəsində qəbul edilmiş qərar və qətnamələr Dağlı Qarabağın Azərbaycana məxsus olduğunu açıq-aydın təsbit edir. Mən əminəm ki, bizim uğurlu əks-hücum əməliyyatımız işğala son qoyacaqdır. Ədalətsizliyə son qoyacaqdır. 30 ilə yaxın davam edən işğala son qoyacaqdır. Çünki Azərbaycan xalqı öz torpağında yaşamaq istəyir. Azərbaycan vətəndaşı vətən xəsrəti ilə yaşayır. Ermənilər tərəfindən, Ermənistan rəhbərliyi tərəfindən, öz dədə-baba torpaqlarından zorla didərgin salınmış insanlar öz doğma ocaqlarına qayıtmaq istəyirlər. Baxmayaraq ki, artıq onların ocaqları vəhşilər tərəfindən dağıdılıb. Baxın, Ağdam şəhərinin qalıqlarına. Baxın, Füzuli şəhərinin qalıqlarına, baxın, bizim işğal edilmiş ərazilərdə məscidlərimizin dağılmış vəziyyətinə, qəbristanlıqlarımızın dağılmış vəziyyətinə. Bütün bunları erməni cəlladları törədi və biz tam haqlıyıq. Bizim mübarizəmiz haqq mübarizəsidir və bugün Azərbaycan vətəndaşları dövlətə tam dəstək göstərirlər. Bu dəstəyi biz daima hiss edirik. Azərbaycan vətəndaşı Azərbaycan ordusunun yanında və 30 ilə yaxın öz doğma torpaqlarına qayıda bilməyən soydaşlarımıza da üstüb deyirəm ki, Biz əlimizdən gələni edəcəyik ki, sizi öz doğma torpaqlarınıza qaytaraq.